İmam Əli, sürətlə işlə. Bəybala, işlə oyna. Onun tempi ilə sürəti artır. Sapıləm, sürətlə. Gücə vurma, sürətlə işlə. Mamed, sürət artır. Yaddan çıxardı Mamed udarı. Fərad, başı qaldır, baxa-baxa. Məhəmməd Əli, sürət artır Məhəmməd Əli. Müdafiə eləmə, qarşıla Məhəmməd Əli. Udara heç vaxt müdafiə eləmə. Həmişə qarşıla onu. Udara udarla cavab ver.